Salam, hörmətli dinləyicilər. Mən Fuad Ağayev, Heydər Əliyev adına müasir təhsil kompleksinin biologiya kafedrasının müdiri vəzifəsində çalışıram. Bu gün mən sizə danışacağım mövzumuz çoxalma və cinsiyyət hüceyrələrinin inkişafı prosesidir ki, bu proses gametogenez adlanır. Məlumdur ki, canlıların cinsi yolla çoxalması üçün ilk növbədə onlarda gametlər əmələ gəlməlidir. Gametlərin əmələ gəlməsi prosesi məsəl üçün, deyək, məməllər üçün götürəndə və yaxud insan üçün götürəndə ana bətnində olan dövrdən başlayır. Və o proses, deməli, orqanizm doğulandan sonra da və yaxud yumurtdan çıxandan sonra da davam edir və müəyyən bir vaxtdan sonra cinsiyyət hüceyrələri qamitə haploid və mayalanmağa, mayalandırmağa hazır olan hüceyrələrə çevrilirlər. Qamitlərin əmələ gəlməsi cinsiyyət vəzləri olan toxumluqlarda və yumurtalıqlarda gedir. Bildiyiniz kimi, toxumluqlar erkək cinsiyyət vəzləridir, yumurtalıqlar isə dişi cinsiyyət vəzləridir. Bu orqanlarda ilk növbədə orqanizm ana bətnində olanda hansı proseslər gedir? Birinci növbədə onu qeyd eləməliyəm ki, cinsiyyət vəzlərində həmin proseslər 3 mərhələdə gedir. Bu mərhələrdən birincisi çoxalma mərhələsidir ki, onu çoxalma zonası da adlandırırlar. İkinci mərhələ böyümə mərhələsidir. Üçüncü mərhələ yetişmə mərhələsidir ki, burada hüceyrələr artıq meyoz yolla bölünərək qametə çevrilir. Çoxalma mərhələsi orqanizm hələ ana bətnində olarkən cinsiyyət vəzlərində olan ilkin hüceyrələrin mitoz yolla öz sayını çoxaltmasından başlayır. Yəni siz mitoz bölünmənin bir çox deməli ki, xassələrinə, xüsusiyyətlərinə yəqin ki, bələdsiniz və həmin prosesdə hüceyrələr sayını çoxaldaraq bir neçə dəfə sayını artırır. Daha sonra əmələ gəlmiş hüceyrələr böyümə zonasına keçir. Böyümə zonasında hüceyrədə interfaza prosesi gedir ki, interfaza prosesində hüceyrədə zülalların sintezi, karbohidratların sintezi, orqanoidlərin ikiləşməsi və s. proseslər baş verir. Bax, bu dediyim mərhələlər, yəni çoxalma zonası və bir də böyümə zonası orqanizm hələ ana bətnində olarkən onun cinsiyyət vəzlərində baş verir. Orqanizm anadan olduqdan sonra, məsələn insanda, artıq həmin hüceyrələr bu prosesləri keçirirlər və bundan sonra onlarda cinsi yetişkənlik dövrünə qədər hüceyrələrin interfazası davam edir və cinsi yetişkənlik dövründən başlayaraq həmin hüceyrələr yetişməyə başlayır. Yetişmə prosesində ilk növbədə meyoz prosesi gedir. Meyoz prosesi bildiyiniz kimi iki bölünmədən ibarətdir və hər bir bölünməsində 4 faza vardır. İlk növbədə meyozun birinci profazasında xromosomlar, hüceyrədə olan xromosomlar konyugasiyadır ki, konyugasiya prosesi zamanı bir-birinə homoloji olan xromosomlar bir-birini tanımağa çalışır, belə məcazi mənada desək. Və bu konyugasiya prosesində crossing-over prosesi də gedə bilər, yəni gen sahələrinin mübadiləsi prosesi də gedə bilər. Daha sonra meyoz prosesinin nəticəsində, birinci meyoz nəticəsində bir başlanğıc hüceyrədən iki hüceyrə əmələ gəlir ki, bu hüceyrələr artıq haploiddirlər. Onlarda xromosom sayı 2 dəfə azalmış, eyni zamanda xromatit sayı da 2 dəfə azalmışdır. Daha sonra qısa interfaza prosesi baş verir. Qısa interfazada hüceyrə növbəti bölünməyə hazırlaşır, lakin bu zaman DNT ikiləşmir. İkinci meyozun gedişi mitoz prosesinə oxşardır. Və mitoz prosesində olduğu kimi bu zaman, deməli, ikinci meyozun anafazasında hüceyrənin qütüblərinə bir xromatidli xromosomlar çəkilir ki, bunun da nəticəsində bir başlanğıc hüceyrədən əmələ gəlmiş 4 hüceyrəyə haploid xromosom dəsti və eyni zamanda haploid xromatid dəsti düşür. Bu mövzunun deməli, çətinliyi ondan ibarətdir ki, həm dərs prosesində, tədris prosesində, həm də qəbul imtihanlarında, istifadə olunan testlərdə bir çox, deməli, həmin xromosomların sayı, xromatidlərin sayı müxtəlif fazalarda onların deməli dəsti soruşulur. Bunun üçün biz ilk növbədə müəyyən deməli işarələrdən istifadə etməli ki, xromosomların sayını N, xromatidlərin sayını və eləcə də onlarda olan DNT-nin sayını deməli ki, S hərflərindən göstəririk. Qeyd edək ki, meyoz prosesi başlamamışdan qabaq, yəni interfaz zamanı meyozdan bilavasitə əvvəl artıq xromatidlər ikiləşmiş olanda hüceyrədə meyozdan bir daha deyirəm, bilavasitə qabaq, 2N, yəni diploid xromosom dəsti, 4S, yəni ki, tetraploid xromatid dəsti olur.
Sonra birinci meyoz nəticəsində əmələ gəlmiş hüceyrələrdə xromosomların sayı enə düşür, lakin onlarda hələ onlar iki xromatidli olur ki, bu da 2S-dən ifadə olunur. İkinci meyoz nəticəsində əmələ gəlmiş hüceyrələr artıq orada xromosomların da sayı, xromatidlərin də sayı yenə də azalmış olur ki, bu zaman xromosomlar N, xromatidlər də S kimi işarə olunurlar. Nəzərinizə çatdırım ki, əmələ gələn 4 hüceyrə, ovogenez və spermatogenez zamanı bunlar bir-birindən fərqlənir. Yəni, spermatogenez erkək cinsiyyət vəzlərində o gedən prosesdir. Ovogenez isə dişi cinsiyyət vəzlərində gedən prosesdir ki, məsəl üçün, deyək, ovogenezdə əmələ gələn 4 hüceyrədən biri yumurta hüceyrəyə çevrilir, digər 3 hüceyrə isə yönəldici cisimcik adlanır. Və onlar məlumat prosesində iştirak etmirlər. Spermatogenez zamanı isə meyoz nəticəsində əmələ gəlmiş 4 hüceyrənin 4-ü də formalaşaraq aktiv spermatozoidlərə, yəni qametlərə çevrilir. Beləliklə, bir daha nəzərinizə çatdırım ki, proses, yəni qametogenez və spermatogenez prosesi 3 mərhələdə gedir. O, çoxalma mərhələsi idi, böyümə mərhələsi idi və yetişmə mərhələsi idi ki, yetişmə mərhələsinin sonunda əmələ gələn hüceyrələr artıq qametə çevrilirlər. Bu proseslərlə bərabər eyni zamanda mən bir neçə testi də sizə, deməli ki, nəzərinizə çatdırmaq istəyərdim. Ekrana nəzər salaq, ekranda belə bir test var. İlanın yönəldici cisimciyinin xromosom sayı 7-dir. Bu orqanizmin cinsiyyət hüceyrəsində meyozun ikinci bölünməsinin anafaraza mərhələsinin sonunda neçə xromosom və neçə xromatid olar? Əvvəl onu deyim ki, testdə biz o dəqiqə həmin verilən rəqəmin haploid, diploid və ya triploid dəst olmasını təyin etməliyik. Məlumdur ki, bayaq dediyimə görə, yönəlici simciklərdə xromosom sayı, xromosom dəsti haploid olur. Deməli, 7 ilan üçün haploid xromosom dəstinə bərabərdir. Belə çıxır ki, ilanın xromosom dəsti, diploid xromosom dəsti 14-dür. Bəs meyozun ikinci bölünməsinin və yaxud birinci bölünməsinin anafaza mərhəsində neçə xromosom olduğunu, neçə xromatid olduğunu təyin edək. İkinci bölünməyə gəlib çatan hüceyrə aydındır ki, artıq orada haploid xromosom dəsti olur və ikinci bölünmənin profaza mərhələsindən, metafaza mərhələsindən sonra, daha sonra anafaza mərhələsi gələndə, anafaza mərhələsində qütüblərə mitozda olduğu kimi bir xromatidli xromosomlar çəkilir. Yəni, əgər ora gəlib çatan hüceyrədə 7 xromosom varsa, və o 7 xromosom hərəsi 2 xromatiddir. Qütüblərə xromatidlər çəkilir. Və xromatidlər qütüblərə çəkiləndə hər qütübdə deməli ki 7 xromatid olur. Beləliklə hüceyrədə 14 xromosom və 14 də xromatid olur. Buna görə testin cavabı D bəndidir. İkinci bir test bundan nisbətən mürəkkəbdir. Mitozun anafaza mərhələsinin sonunda hüceyrədə xromosom DNT molekullarının və xromatidlərinin cəmi 288 olan canlının yumurta hüceyrəsində xromatidlərin sayını tapın. Bildiyimiz kimi, mitozun anafaza mərhələsində hüceyrənin qütüblərinə bir xromatidli xromosomlar çəkilir və həmin bir xromatidli xromosomların qütüblərə çəkilməsi zamanı sözsüz ki, xromosom sayının artması baş verir. Yəni, əgər, məsəl üçün, insan üçün deyirəm, 46 xromosom idisa, qütüblərə çəkilir onların hər bir xromatidi. Belə çıxır ki, hər bir qütübdə deməli 46 xromatid olur. Cəmi bir yerdə 92 xromatid. Və buna görə də biz bunu belə qeyd edə bilərik. Mitozun anafaza mərhələsinin sonunda xromosomların sayı 4N, xromatidlərin də sayı 4S olur. Və buna görə də eyni ilə DNT molekullarında sayı xromatidlərin sayına bərabər olur. Əgər burada xromosom DNT molekulları və xromatidlərin cəmi sayı 288-dirsə, biz 3-ə bölməklə onların hər birinin sayını tapa bilərik. 288-i 3-ə böldükdə 96 alınır. Belə çıxır ki, 96 xromosom varsa, 96 xromosom həmin canlının tetraploid dəstidir, yəni diploid sayından 2 dəfə çoxdur. Və biz onun diploid sayını tapmaq üçün onu 2-yə bölsək, 48 cavabını alacağıq. Lakin burada isə soruşulur ki, həmin canlının yumurta hüceyrəsində nə qədər xromatid var? Yumurta hüceyrədə xromatidlərin sayı haploid dəstə bərabərdir. Yəni biz 48-i də 2-yə bölməliyik ki, cavab 24 alınır. Və 24 həmin canlının yumurta hüceyrəsində olan həm xromosomların, həm də xromatidlərin dəstidir. Bununla da dərsimiz sona yetdi, yekunlaşdı. Mən sizə diqqətinizə görə təşəkkür edirəm.